Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Əziz dostlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində şəhid Toğrul qardaşın yaşadığı ünvandadır. Əziz dostlar, əziz böyük ailəmiz, biz burada çoxunuz bilirsiniz, bilməyənlər üçün qeyd edirəm ki, bilsinlər. Bura gəlişimizin məqsədi bir neçə gün bundan əvvəl canlı yayımız zamanı bizim xeyriyyəçi qardaşımız, bizim bu proyektin qurucularından biri olan Şəmkir sakini, İrmaşlı kənd sakini canlı yayımız zamanı bizə video link yolladı və bildirdi ki, bu ünvanı tapıb, bu ailənin hansı bölgədə yaşamasını tapın və biz o ailəyə kömək edəcəyik. Yəni ki, əziz dostlar, ailə Habil ata və könül anadır. Şəhid Toğrul qardaşımızın valideynləridir. Bir neçə gün bundan əvvəl elektrik qısa qapanması nəticəsində ailənin yaşadığı mənzil yanaraq tam istifadəsiz hala düşmüşdü və anamız, könül anamız oradan digər kanal vasitəsilə xalqın qeyrətli oğlanlarına müraciət eləmişdi və qeyrətli oğlanlarımız hər zaman olduğu kimi anaların səsinə səs verdi. Xüsusən də şəhid anamız, könül anamızın səsinə səs verdi və Şəmkirimizin və digər bölgələrimizin şir ürəkli oğulları bizə bildirdi ki, biz o ananın hər zaman yanındayıq və özümüzə borc bilib son ana qədər ailəyə dəstək olacaq ki, evimiz dikilsin. Və biz gəldik dərhal da burada çəkiliş apardıq, çəkiliş çəkdik, ictimailəşdirdik. Sağ olsun böyük ailəmizin bir neçə insanları başda Şəmkirli qardaşlarımız olmaqla, Kitay qrupu olmaqla 8000 manata yaxın bugünkü günə qədər yardımlar gəldi. Biz də gəlmişik bu günlərin burada şəhidimizin evinin təməli qazılır. Allahın izni ilə, sizlərin dəstəyi ilə burada gözəl möhtəşəm çəkiliş çəkəcəyik və biz şəhid valideynlərinə göstərəcəyik ki, sizin oğullarınız, sizin arxa dayağınız bundan sonra daha da çox olacaq. Əziz dostlar, hər zaman olduğu kimi bugün də əli boş gəlməmişik. Əmirxan əmimiz var olsun, böyük ailəmizin gözəl axsaqqal insanı. Əmirxan əmimiz hesabımıza 10.000 rubul vəsait göndərmişdi. Əmi bildirmişdir ki, onun 5.000 rubulunu evin tikintisinə, 5.000 rubulunu isə ərzaq şəkilində alıb apararsan ki, ustalarımıza könül anamız yemək hazırlayar. Hər vaxtınız xeyir olsun, xoş gördük sizləri, könül ana, əlinizdən öpürəm, Allah sizə səbir versin, dözüm versin, inşallah bu acı, ağır faciəni inşallah ötüşdürə biləsiniz. Qeyd etdiyim kimi, Əmirxan əmimizin maddi vəsaiti ilə sizlərə, evimizə, ustalarımız üçün, yemək hazırlanması üçün ərzaq ət alıb gətmişik, 25 manatlıq ət bir könül ana. ₺15 kartoşkadır. ₺5 soğandır. Deməli 25-45 ₺70 isə könül ana ərzaqdır. Yəni ki, içərisində 5 kiloqramlıq yağdır. İnşallah əridir. Ustalarımızın gündəlik yeməyini pişirəsin. Şirniyyatdır. İnşallah şirniyi olmalıdır. Xurmadır. Arada gördünüz, tamatdır. 2 kiloqram isə dolma düyüsüdür. Bir zat. Ürəyini qəti sıxma. Böyük ailəmiz hər bir zaman, hər bir həyətə bərəkət gətirirdir. Bu həyətə də indən sonra daha da bərəkət verəcəyik. Sonuna 5 kiloqram keyfiyyətli qəndli. 4 kiloqram qənddir. Deməli 250 qramlı azər çaydır. 1 kiloqram şıqılaqdır. 2 kiloqram isə şəkər tozudur. İnşallah ustalarımız çay 70 manat. Bax, bu da bunun çekidir. Bilizan. Allah millətimizi var eləsin. Buyur, şönlana. İnşallah
gönderilen yardımlarımızı da qeyd eləyəcəyik. Sizin zəhmət olmasa. Buyur, könül bir bax anam, buyur. Elşən oğlum. Hay can. Mən başa düşürəm bu qeyrətli oğlanlar ki. Can. Bizə yardım eləyir. Bu evin tikintisin. Həyata keçiribsə, bilirəm qalan işlər də olunacaq. Can, Allah o qeyrətli oğlanlarımızın dəyməsin, canlarını sağ eləsin. Onların sayəsində bu ev tikilir bala. İnanıram Elşən, inanıram ki gələri olacaq, dəyəri olacaq, ev tikiləcək. Bəh, bəh. Görün şəhidimizin anası necə gözəl söhbət elədi. Zəhmət olmasa anam, əyləşərdiniz. İnşallah mən sizə o qeyd etdiyim qeyrətli oğlanların göndərdiyi qısa bir müddətdə yardımı səsləndirim. Bəli, Azərbaycanın qeyrətli oğulları, mərd oğulları hər zaman var və hər zaman da şəhidlərimizin, valideynlərinin yanındadır. Deməli, könül ana, 47 Azərbaycanın mərd oğlunun maddi dəstəyi ilə sizlərə evimizin tikintisi üçün 7822 manatlıq 22 manat evin tikintisi üçün yardım gəlib. Onun deməli qeyd etdim Əmirxan əmi 115 manatı ərzaq şəklində almışıq. Yəni bu 7822 manata aidiyyəti yoxdur. İndi icazənizlə elə bu qohum əqrəbənin də kənd cəmaatının da iştirakı ilə və icazəsi ilə inşallah mən səsləndirəcəm ki bu 7822 manatı kimlər yolluyubdur? Könlana 1500 rublunu Nijni Novqorod şəhərində yaşayan Cəllabat rayonunun Üçtəpə kənd sakini yolluyub. 1500 rublun Gədəbəy rayonunun Xarxar kəndindən qardaş yolluyub. 500 rublunu Masallı sakini Elməddin qardaş yolluyub. 4000 rublunu Piter şəhərindən Rüstəm qardaşımız yolluyub. 10.000 rublunu İrmaçlı sakini Füzuli qardaş yolluyur. 5.000 rublunu Moskva şəhərindən Rasim qardaş yolluyur. 20.000 rublunu Əmoğlu Elmraz yolluyur. 500 rublunu Qardabanlı Roman qardaş yolluyubdur. 200.000 rublunu İrmaçlılı qardaş, yəni rublla qeyd edirəm. Yəni 200.000 rublumuz 4.600 manat eləyir. 10.000 rublunu Vaska Qaqa yolluyub. 1.000 rublunu Yaroslavdan qardaşımız yolluyub. 2.000 rublunu Şəmkir rayonunun Qara Çəmir kəndindən qardaşımız. 1.000 rublunu Ordubad rayonunun Dəsnə kəndindən bir bacımız. 5.000 rublunu Şəmkirli Rəşad. 5.000 rublunu 5 manatın Axsulu Mirdamət qardaşımız. 5.000 rublunu Piterdə Mehdi. 2.000 rublunu Çinin Pekin qrupu tərəfindən, yəni Kitay qrupu tərəfindən göndərilən yardımlardır bunlar da. 2000 rublunu Roma qardaşımız, 50 manatın Müşfiq qardaş, 50 manatın Kənan qardaş, 50 manatın Hafiz dayı, 50 manatın Xəzər qardaş, 50 manatın Nəsimi qardaş, 50 manatın Şahin qardaş, 50 manat Mehdi qardaş, 30 manat Apo qardaş, 25 manat İsa qardaş, 25 manat Rəşad qardaş. Bu Kitaydan gələn yardımlardır. Sağ olsun Kitay qrupu. Allah hər birindən razı olsun. 500 rubl Yaroslavdan qardaş yenidən yolluyub. 500 rubl Moskvadan Ağcabədili Elvin qardaşımız yolluyub. 500 rubl Yevlax sakini Fuad qardaşımız. 1000 rubl İrmaçlılı qardaşımız. 2000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş. 5000 rubl Əmirxan əmi ümumilikdə 10.000 yollamışdı. Onun 5.000-ini ərzaq şəkilində aldıq, gətdik 5.000 evin tikintisinə. 500 rubl Bərdəli Ruslan qardaş, 1.000 rubl Şamaxı sakini Elsəvər qardaş, 10.000 rubl Valqaqaratdan Abdul qardaş, 2.000 rubl Piter şəhərindən Əli qardaş, 2.000 rubl Piter şəhərindən Asif qardaş, 2000 rubl Piter şəhərindən Elçin qardaş, bu İrmaçlılı qardaşın dostlarıdır, təxminən 20-yə yaxın dostu tərəfindən göndərilib yardımlar. 500 rubl əskərimizin valideyni göndərib, deməli Kamil əskərimizin adından, Əşrəfov Kamilin adından, 1000 rubl Şəmkirli Vaqif, 1000 rubl Sənibar bacı, 1000 rubl Sahatlıdan bir qardaş Rusiyadan, 1000 rubl Yaroslavdan qardaş yenidən, 2000 rubl Ağcabədi sakini Bəhruz qardaş, 10.000 rubl. Deməli,
10.000 rubl. Qoca qardaş, deməli 200 manat, yəni cəm şəkildə 10.000 rublda Şəmkirli Tamriz yollamışdı. Onun 30 manatını benzin pulu, 200 manatını evimizin tikintisinə. Qeyd etdiyim kimi, əziz dostlar, əziz böyük ailəmiz, qeyd etdiyim kimi, ümumilikdə əlimizdə evin tikintisi üçün 7822 manat pulumuz var. Buradan bir daha böyük ailəmizə, Azərbaycanın xeyirxalq insanlarına bir daha səslənirəm, müraciət edirəm. İnşallah şəhidimizin evinin tikintisi üçün hər birinizdən maddi dəstək olmağı xahiş edirəm, inşallah. Ürək söz olan varsa buyura bilərsiniz. Alo. Bəli, bəli. Salam, salam. Sağ ol, sağ ol. Yo, mən Beyləqanda. Hə, simet lazımdır ora. Simet lazımdır, bir yerdə kimetidir. Kanadasiya turbası. Kanadasiya çəymişəm. Turbası əksiydi. 2 metri yüzlük kanadasiya turbası. Sən işləsən yoxsa? Mən işləyəm, emosiya vururam. Hə, sən bu hızlıda emosiya vurursan, elə mi? Bəli, bəli. Görsən ana, bəlkə də siz qadan alım. Elə bilirsiniz ki, bax hal-hazırda qurban olaram sən. Anam, biz bura ən çox ev tikməkdən də çox, bizə sizə nə gəlmişik? Evdən də vacib, evdən də vacib. Sizə mənəvi dəstək olmaq üçün gəlmişik. Sağ ol. Ürəyim sizə qurban. Bugünkü gündə yanımda siz, o nə desən də. Sona qədər, hələ sona qədər. Elgün. Bəli, bəli. Bax bu qardaş da gəlib sizin evdə işləyəcək, maliyarını, sıvağını. Şəhidimizin anasıdır. Anamıza bir ürək-dirək ver. Eşidir sizi. Şəhidimizin anasına bir ürək dirək verir. Allah Allah, Allah, inşallah hər şey yaxşı olacaq. Allahın köməklə. Allah ona rəhmət eləsin. Sağ ol. Sizin kimi oğullar var. Sağ olun. Çox sağ olun. Sağ ol qadınım. Sağ ol. İnşallah canla başla. Nə lazım verir inşallah. Sağ ol. Allah yardım eləsin. Ümidim sizlərədir. Bəli, sağ olun. İnşallah. Elgün. İnşallah. Mən burada çəkilişdəyəm qadasını alım. Qəhrəmana zəng elə. Nə lazımdır göndərsin pulunu ya kartdan karta vura ya gəlib vurum. O məsələni özün həll elə, mən burada çəkiliş deyəm, atam. Oldu, qadasını alım. Oldu. Hə, bu da bibi, 17-ci evimizdir. Şəhid qardaşı var, Səbuhu qardaşdır. Həm də Allah şəfa versin, səhhətində çox ciddi problemi var. Az yaşlı körpə uşaqları var, onun üçün ev tikilir. Ev yekunlaşmaq üzrədir. İnşallah, saylı günlər qalıb ki, ailə evinə yığışsın. Yəni, gözəl, super şəraitdə evinə. İnşallah, anamız, əziz dostlar, anamıza böyük ailəmizin gücünü yaxşı mənada göstərməliyik. Anamız qoy görsün ki, Azərbaycanın mərd oğulları, yəni anamız, şəhid atamız baxmayıb, görməyib bizim çəkilişlərə. Bəlkə də birə deyək də, İnandırıcı kimi gəlmir ki, yəni bu qədər işi görmək mümkün olar. Bəli, anam, qeyd etdim, bax bu kitabımız bir il, bir ayda tutulubdur. Bax bu kitabımızda hesablasaq, 500.000 manatdan artıq yardım gəlibdir. Yəni bu evimizin pulundan qat-qat artıq pullar gəlib, hamısı ehtiyacı olan insanlara. İnşallah yaxşı olacaq, hər zaman yanınızdayıq, ürəkli olun. Bax bunu Piterdə yaşayan Şəmkirli qardaşımız bildirir. Bax, bunu Şəmkirli qardaşın dili ilə deyirəm ki, qardaş bizə bura gəlməmişdən qabaq təlimatlandırıb ki, yalnız və yalnız anıya çatdır ki, ürəkli olsun. Bilsin ki, onun yanında millərlə qeyrətli oğullar var. Allah hamısının canına dəyməsin. Sağ olsun. Sağ olsunlar. Elə o qeyrətli oğlanlar arxeyinə. Can qurban olsun. Allah onlara kömək olsun ki, onlar da mənə belə kömək edirlər. Tikilməyinə başlayıb o. Allah talı ilə olsun ki, başa vurula bilsinlər bu tikintini. Soyuq yerdə qalmaqdan hamımız xəstəyik, ölürük vallahi. İnşallah. Elə bacımıza indidən səslənən, bax bizim... O balaca qızım yaman gündədir, Quran haqqı. Deyir, yenə köməyimizə çatır, bir stəkən çayımızı gətirir, qalıb yerdə. Allah şəfa versin. Nə lazımdır dərmanına, həkimlə qulluğunuzdayım. Elə bacımıza buradan səslənirəm, dəyərli bacımız. Yavaş-yavaş siz öz işinizi görün. Anamızın evdə nəyə var yanıb, qavı, qazağı, çörəyə nəyə pişirsiniz, bibi? Heç valla nəyə pişirirəm. Çörə pişirəni... Onun da yoxdur, qabım da yoxdur. Ay yaşa. Allahın izni ilə, Allahın izni ilə. Növbət dəfə gələndə Elibazının maddi dəstəklə çörək pişirən qalacaq. Burada özünü çörək pişirərsiniz. Un da alıb gətirəcəyik, inşallah. Qavı, qaşığı, istəkanı, nəlvəkisini, Elibazı.
Dəyərli bacım, siz indidən sifarişinizi verin. Kimə verirsiniz, verin. İstəyirsiniz biz alaq, istəyirsiniz başqa adam alsın. Bir də oğul. Can. Deyim burada oğul. Ürəklidir, nə bilir, sənə qurban olur. Bax, o qız yerdə yatır. Qızındır? Bəli, hə, körpə. Allah şəfa versin. Ona birdən elə kravat kimi bir şey alır, düz yatar. Var burada beyləqanda? Beyləqanda var, niyə yox? Bu deyə qalmaq olar. Olar da, yəni. Yəni, bazar yaxındasa, bax, bu deyə qalmaq. Yaxında yox, elə beyləqana da gedirik, beyləqana. Nə alsaq, oraya gedirik. Bura İraq olsun, bala. Xaraba kimi bir yerdə, Allahın bir apteki də yoxdur ki, gedib o başın dişin ağrıyında bir dərman alıb atasan. Hər yeri ora getməliyik. Daş bulun da ora. Amilə deyir, of xalama, buralarımı tərpədəm. Yer simitli çəkir da. Başa düşürəm. Bibi, ola bilər ki, mən bilsən niyə? Ola bilər ki, bax, çəkişə baxaq, hansısa qardaşımız özü aldırar onu. Elə gələndə alıb gətirək. Bir suyun sabahı, bir suyun yenə bura gələcək. Elə qardaş da baxır, hansısa bir qardaşımız hədiyə eləyər. Oradan alıb götürüb gələrik. Ya gəlib özümüz burdan alıb gətirərik. Çünki belə şeylər. Hə, yəni 100% sizin müraciətiniz 1000000% yerinə yetiriləcəkdir inşallah. Ustalar, ustalarımızı gedib çəkək. Şey. Ustalarımız, ustalarımız. Ha, gəlin bizim də dəyərli izləyicilər. Gördüyünüz kimi bax bu vəziyyətdə, bu gözəllikdədir. Ustamız proyekti veribdir. Yorulmuyorsunuz. Allah sizlere iş ansızlığı versin. Evet. Allah sizi yormasın. Allah sizi elden, obadan eski eləməsin. Evet. Yaxşı ki varsınız. Evet. Allah sağ olun. Hamınıza qurban olun. Allah köməyiniz olsun. Ustamız kim oraya? Hörgün kim oraya? Qadasını alın. Hə, ikiniz hörgünü, ikiniz hörgünü. Pəhləniz var mı? Qabılam, nə təhsən? Özüm yaxını gəmirəm. Yaxşı isən. Qadasını alın, əmican. Ha, amma fəhləniz var da? Hə, hə. Yəni yoxdursa, nəsə bir fəhlədən çətinlik varsa bizə deyin ki, biz özümüz gətirək. Yox, fəhlə çox da kömək eləyir. Hə, bunları yaxşı geniş götür. Götürəcəyi, götürəcəyi. Bunları bütün Azərbaycana tanıdacaq. Hə, bunları yaxşı tanıtacaq. Ha, biləmi, sən bir dənə ürəyim sağ ol. Bir dənə mənə ürək dirək ver. Bəs salam. Bax, bir dənə mənə ürək dirək ver, əhlərin altında ölüm. Bir dənə denən ki, Elşan, qorxma, buranı verdim sağa. Qorxma, buranı verdim. Bax, buranı verim, ha. And ola Allahın böyüklüyünə, and ola Allahın böyüklüyünə. Burada bir ev çəkəm, şəhidimizin adına layiq ev. Sağ ol, sağ ol. Bir dənə ürəkli ol, qurban olum, inan bizə, nə olar. Mən sənin dalında daşım dayanım. Bax, bir dənə mənə denən ki, qorxma, yanındayam. Qorxma, yanındayam. Başına dönərəm. Bəs, bax, bu sözə mənə denən, dur qıraq, ev otur orada. Bax, and ola Allaha, evin axırın dişinə qədər görüb qurtaracaq. Yəni, inan. Usta, sizə qurban. Qoşa gedəcəkmi çöl barılar? Ay yaşa. İndi bir məsləhət kimi deyim sizə qurban. Yəqin ki, biz özünüz məndən qat-qat bunu üstün bilirsiniz. O köhnə qubuklə içərdən gedəcək, təzə daş çöllə. Çöldəki sıvanacaq. Hə, evimizin çölü sıvanacaq, rəhlənəcək. Dam örtüyü də Allahın izni ilə dam örtüyü də. Üç rəhli bayrağımız. Əgər onu istəsəniz. Hə, olsa laf yox. Hə, o sizdən asılıdır. Hə, inşallah. Yəni, ən yüksək səviyyədə, əmi. Ha, biləmi, ən yüksək səviyyədə burada iş görüləcək. Yəni, çünki şəhidimizə layiq iş görüləcək. Burada şəhidimizin, milli qəhrəman adına layiq olan bir şəhidimizin, Şuşamızın azadlığı uğrunda, əliyanın, düşmənin, tankının, topunun qabağına çıxan bir oğlumuzun adına layiq iş görüləcək. Burada hər şey əli olmalıdır, inşallah. Ha, söz deyirəm, indi bir dənə qadasını alıb. Almaturdur, betondur, bu barədə materiala hələ ki var pulunuz? Varımdır, hə. Bizim bayanı pulumuz əmi, ehtiyatımızdadır. Gəldikcən qutaranda sadiyyəcək. Ay qadanı pulum mən alaram. Pulun qutaran kimi sadiyyəcək. Pulun qutaran kimi deyirsən ki, pulumuz qutardı. Mən də gələn pulları gündəlik yığıram. 8 minə yaxın pul yığılıb. Nə qutardı deyirsən, pullu iş qutaranda boş dursan bizim öhdəmizə. Oldu. Başınıza dönəm. Hə, qardaşlar. Sağ olsun, yaxşı oğlanlar verib bəri. Bəli, bundan sonra da gələcək, bundan sonra da yardımlar gələcək. Almaturlar köhnədən çıxanlar. Onlar burada çıxanlar. İndi bir dənə usta, proyekti dizayn ustamız sizsiniz. Bir dənə tamaşaçılarımıza deyərdik də evimiz neçənin neçəyədir, məsələn. Dördün dördü bir dənə otaq var. Yataq otaqdır bu. Yataq otaq. Hə, dördün dördü. Bu altının
4.5'in 6'ya. En büyük atı. Muzeydi bu yoksa zaldı? Zaldı. Zal. Ben şehidimizin muzeyi hansıdır? Ay yaşa, gittik. Sonra burada ne var? Burada bütün kunadda sür ya. Tamam. Burada koridordur. Giriştir. Burada bir otaktı, üçün dört yarım. Ay yaşa. Kürsünü neyse taş fikirleşmişsiniz? 4-5 7 taş. Ha olsun, burada çöçekti. Burada çok çöçekti. Bəli, bəli. Elə əmin ki, taşımız... Sen neyim? Başımızda kalmasın da hamısını. Narahat olma Əmican. Siz necə deyirsiniz elə olsun. Elə onsuz da mən əvvəldən fikirləşirdim ki, bura çökəkdi. Bura ne deyəmək ki, heç olmasa kürsü yolla bərabər olsun. Hə, inşallah qadasını alım. Sonra o birisi nerede deyim? Abi sizde qum imişliden gelir de. Bunu bilmiyorum da yine burada uşaqlara deyəcəm, bizde bu taş burunla döküyorlar. Ha, yani sen eğer bu ilk qum el verir de usta sizde, değil mi sizde? Qumla problem yoktu ki o. Qum hansı qum ya? Yani lazım olsa bərdədən de getirir de, bərdə qumu bizde daha keyfiyyətli. Qumla qurur. Ama burada yani... İmişliden gelir. Geçme, biz istedik ki keyfiyyət olsun qadasın ala. Evet, Yaşlı adam. Yutabiliyor daha. Yani bizim ustalar berde bunu yaşıyor. Onun gumu yani dünyada yoktu. Çinli alime sual verdiler ki, biz de Çin'de en hündür mertebe binalar orada çıkıyor. Çinli alime sual verdiler ki, sen neçe metr bina tikebilirsen maksimum diye berdenin. Bak vallahi iyilerini deyir. Deyip berde gumu mende olsa bina tikeren bulurdu. Yani keyfiyyətine göre deyirəm ki, lazımdır oradan gətirək. Keyfiyyətli qumdur. Şimdi Allah koysa evimizin üstünün damıdır, materialdır, biləndə bərdə ilə beylərdən arasında fərq çoxdur. Qiymət fərqi. Bizdə ucuzdur. Çünki biz mərkəzə yaxınıq, bizdə də bazar qoldur. Şimdi Allah koysa bu üstünü məsələn dam örtüyüdü, poludu, pataloğudu, hamısı oradan alınıb gətiriləcək. Bir yerdən alacaq ki, ha bilə bilir. Həm ucuz başa alınıb, həm də yeri gələndə bir 100 manat, 1000 manat borcumuzda qalanda bilirik ki, bıraq, indi biz burada heç kimi tanımırıq. Qəbildən usta zəng edirik ki, falan şey lazımdır, əldə də pul yoxdur. Oradan yığıb kamaza götürüb gələcək materialımızı. İnşallah. Allah qoysa. İntərdə daşı istəyir, maşın almışsınız. Ha bilə bilir. Təxminən 1600. Bu sökülən daşmır nə qədər var? Sökülən daşı var. 1000-dən çoxdur. Çox, yuvarlar üçün. Yəni bunu içəri, ancaq içəri vurulacaq. Yalanlar var, da onlar qalacaq. Ay yaşa. Şəmkirdə qardaş demiş ki, çünki kateqorisini işlətməyin. Amma da indi bir halda ki, keyfiyyəti yerində... Baxacaq, sonra seçəcək yapacaq. Şeyin yaxşılarını işlədi, çöl hörgü olanı işlədi, içərdən yananını yox. Ay qadan olur. Bu daha yaxşı. İki gündən bir, əmir, iki gündən bir. Ola bilər gün aşırı. Gözüm burada olacaq. Burada olacağım ne lazımdır hamısı siyahıya tutulup alınacak. Ama ömrün haberin var da olacak. Var var, alakalı hiç haberlerimi de çok elbiyete salmayacağım. Biraz sehetiyle bağlı. Özümüz birlikte gerçatı. Meşirte maşını var hani? Beton firma, meşirte. Ha, olur burada adam var, çalışmış. Hayır, getirebilir. Ha, olmaz. Ha. Yani ne çetindim onu tabi edin. Oldu da yani ben rezervde zahfazdayım. Ben de tükendi tabi edin. Ay kadanalar, ben zahfazda dayanmışam. Allah elə obya değmesin, elə obya versin. Bak buradan seslendim bütün zamahata, Beyləqan zamahatına, yaxın qonşu rayonlara. Vəziyyəti görürsünüz, vəziyyət göz qabağındadır. Kimin nə köməyi, kimin nə yardımı var, ünvanı bilirsiniz. Gəlin, xahiş edirəm. 100 manat, 20 manat, 30 manat belə yardım etsəniz, böyük köməkdir. Siz də öz köməyinizi edin bir cəmaət olaraq, biz də bir böyük ailə olaraq, bir proyekt olaraq, inşallah sona qədər əlimizdən gələni edəcək və ən yüksək səviyyədə, ən yüksək keyfiyyətlə evimizi tikib, ailənin ixtiyarına verəcəyik. Allahın izni ilə. Ha, tezdən bir şaxtaydı ki. Billəmək şaxtaydı. Hesabı oradan bura maşın qızmadı. Maşın istiliyi qalmadı. Su açılıb sonra suyu. Şaxtadır. Su açılıb. Amma bilsəydi, əmi, özümüzlə bir 5 nəfər gətirərdik valla. Yox, işçi qüvvət çoxdur. Bizim də bizdə də var təmənnasız işləyirlər də, yəni evdiklərimizdir.
Bu kimə keyf deyilməmişik. Həmən evlərin sahiblərinin də əllərindən gələndə fiziki işdir. Gəlirlər, qazırlar, tökürlər bir günə, iki günə. Yəni, məsələn, cəsarəti gətirə bilərdik, yələğanı gətirə bilərdik. Gətirib, axşama qədər də işləyib, bunlara da kömək edərdik də. O işləsində, gələk işləyirik. İşlə. Gördüm, yaxşı işləmirlər. Ben geldim ki işlemiyorum, bunları attım şöyle. Aha. Ama de, sen de bir gana götürüp gelesin. Mesela burada ne var? Ne var? Ama yer bəhdi, yaxşıdır. Boştan yer değil. Yaxşıdır. Bu aynı bak. Çox əla bir çertiyojdir. Allahın olsun. Çox gözəldir. 13-ün neçəyə adı usta? 11-ə. Əla bir çertiyojdir. 13-ün 11-ə. Ha biləmi? Dünən də telefonda da dedim, üstü də dam örtüyü. Murad ustamız var. Allah onun atasına qəni-qəni rəhmət eləsin. Qəbri nurla da olsun. Ən azından, yəni minimum üstünü pulsuz vuracaq. Minimum. Hələ deyir, yəni polo, patolon da vuracam, amma deyir, yəni 100% üstü təmənnasız vurulacaq. Mən bayaq deyildiyim kimi. Bəli, mən də elə ürəyimə keçdi ki, üçrəngli bayrağımız. Allahın izni ilə Murad ustamız da baxır, öz fikrində yazır, rəydə yazacaq da. Bəli, üçrəngli bayrağımız formasında dam örtüyündə vuracaq. Allah ömür versin, Allah səbir versin, izin versin inşallah. Deməli, fevral, mart, aprel, minimum may ayında təhvil verəcək. Minimum. İnşallah. Bir dənə bu müharibə yansın. Bizə yəni yardımın 95% Rusiyadan gəlir. Bir dənə müharibə yansın, o qardaşlar yəni göndərə bilsin. Allahın izni ilə. Düzələr inşallah. Ukrayna dala vermir hələ biz işə. Yaxşı olar inşallah. Allah buyur. Armaturunu almışsın əmi? Yox, geri alacaq. Bunda vaxt deyəcək, geri alacaq. Hə, indi hörməyəcə adı. Tamam, çatıyor. Karkaz adı. Bunu da özlər bağlayacaq. Mən ona görə deyirdim ki, kaş ki biz. İndikdə beri eləyək, dəmi can? Sabahları mən bir, bura bir 5 nəfər uşaq yolluyum. Bu karkazı bağlamağa görə. Sabahlarımı elə bağlayıb, dalınca da beton tökəyəm. Nə deyir sizə? Köməkdə, yəni kömək edir sizə. Yəni təmənnasız kömək. Nə deyir sizə, usta? Sırf kömək, hə, başqa, bura qəhbiksiz gəlirlər. Təmənnasız köməkdir. Sabahlarım, axşama qədər beton tökəyəm. Maşınla danışağım, beton maşınla. Sizə 20 kub beton lazım olacaq. 20 kub, səhv demirəm ki. Yəni 20 gedəcək, 20 kub gedəcək. Maşınımız hazır olsun, betonumuz. Siz bu günlərin bu növrəni qazın. Sabah da biz tezdəndən gələk, almaturu, xamısı, məftili, al gətir qadasını alıb. Biz sabahlarım uşaqları gətirək, abedə qədər. Karkazımızı hörək, abeddən sonra da betonu tökək, ya Allah. Qalsın qurumağa. Ha, o da olar. Tez olar. Mən 5 nəfəri gətirdim. 5 nəfərdə yəni robot kimi işləyən uşaqlardır. Yəni böyük köməkdə vaxtdan gedir, əmir. Deyir, qalıbdılar əmir şərasiz yerdə. Bir günün özü qənimətdir. Gəlsinlər. Ha, oldu. Yox ha. Tökülən beton neçə gün qalır? Bu indiki hava ilə əmi. Buraya 12-13 gün qalmalıdır. Biraz üçün. Hı? Bundan sonra qalır amma belə 10-12 gün qalmalıdır əmi. Qalmalı. Çünki növrəmizdə iri bir növrədir. Maşallah. Həm də yanı hava şəraiti nəzərə alınır da. Minimum 10 gün, minimum. Mikser gətirdi. 10 gün qurusun siz də məsələn daşı zadı lazım olacaq yenə. Bax daşı zadı zaxtaq eləməyə. Oğlum. Aha, oğlum.
Buranı düzeltsen. Tamam. Ben uşaqlara deyim yavaş yavaş. Tamam. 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 Oğlan da geniş götür. Tamam, oğlan da geniş. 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 Ha amca sen beton danış kadasına. Hadi bir de sertezin gelecek ya. Bir de sertezinden gelecek 2 maşın. Uşaqları da götür gelecek, karkazı ABD kadar hazırlayıp verecek. Lagonlarımız var. Usta lagonlarımız var kadasına. Ne orada var ha? Ha. Alaka salam. Ey bak bu da amca bu da ev tihtiğimizdir. Alaka sabahların boşlan. Qadanam, səhər-səhər saat 8-də olursan şeydə elə evinizin qabağında 555 marketin qabağında. Gələcək Beyləqana şəhidimizin evinin karkazı betonu töküləcək. Oldu qadasını alım. Yaxşı. Hə, bu biri. Bax bu bir ev tikdim. Gələrəm sabah. Hə, xan, sabah gələsən. Hə, sabah kim axı gələr? Tez çıxaq buranı. Oyan atam, yorulmamışam. Ben ona göre deyirəm ki, bibi, şimdi Allah candan sağ eləsin, çörək qazanırlar. Bu haqq istəmirlər ki, indi 5 manat 3 manat nə verəcəyi yox. Yox, indi halallıq gözəl şeydir. Abi deyilə belə, heç kim yox. Halallıq gözəl şeydir, bu bir günlük iş deyilə, o iş deyilə. O başlarından durub buraya gəlir. Bənə, halallıq gözəl şeydir. Elə belə hərəsində bir sürədir. Çünki bu işləyən də elə bir adamdılar ki, bana kasıblar. Bənə, kasıb ki, daş qaldırdı. Evini töktülər, təmənnasız bir dənə çörək. Allah balaları sallasın. Bibi, indi elə zamanət ki, sənə qurban. Bir istəkən çay belə kimsə təmənnəs versə, bu böyük köməkdir. Sağ olsunlar. Allah elimizin o dəyərli oğlanlarını, qeyrətli oğlanlarını saxlasın ki, gəlib burada can qoyurlar, işləyirlər bala. Narahat olma inşallah. Ümidim onlara da ancaq. Göndərənlərin də Allah kömək olsun. Allah kürəklərində dursun. Allah ömürlərini uzun eləsin. Mənəvi kömək olur. Yəni, onlara canım qoruma denəm bizə. Hamsın. Biz Allah and olsun hər şeyi gözəlini eləyək. Yardımlar nəsirgəməsinlər, bunların evi tikilsin. Tikiləcək, gözlə necə lazım. Allah canlarına dəyməsin Ursetdəkiləri. Elimizin obamıza. Bu hamısına yaxşı tikiləcək Allah kömək olur. Ayın 14-də gəlinimə aparmalıyım Bakıya Respublikan xəstəxanada. Üstdən götürəcəyim uşaq. Biz də qan altından əziyyət çəkirəm. Allah öz şəfa olsun. Aparıb qoymuşuq anası. Xəstə etdiyim bir uşağı da götürdü bura. Allah min qat əvəzin bilirsin, o pul göndərənlər. Ki, oğlum, deyirsən, hamısın Allah canına dəyməz. Ürəklə, bax Allah ki, deyirsiniz ki, səhər gələcəyik. Deyir az duraya, öz səndə durayağa bir çayı qoyun. Bir buralara əl gəzdir gilə. O, işən gün gələcək. Biz gecə gündüz dua edirəm bana sizlərə. Allah kömək, Allah kömək, sizinlə hər şeydə yaxşı olacaq. Allah canınıza dəyməsin, o gedən yolları işıqlansın. Bibi, siz görməmişsiniz, mən gedib görmüşəm də o tikilən evləri, o qeyrətli olanların o titidikləri evləri görmüşəm. And olsun Allah'a, heç mən görürəm, məhətlər qalıram ki, belə yana insanlar var da, belə evlər tikilər, belə xeyrətli insanlar 92 cililər müharibəsinin qazisi var, adı Natiqdir. Alo, Mərcə xala, salam. Sağ olun, siz nə təsikad olsun abi. Deyə bax, bu da evlikdiyimiz, adi adamdır. Yəni, ya şəhid aləsdər, ya qazi aləsdər. Mərcə xala, bayram haradadır? Qadasın alın, bayramla məni təzili danışdır, sabah bizə kömək eləyəcək Beyləqanda. Əskərinizin yanına? Bayram da gedir, elə? Oldu, Allah yolunuzu açıq eləsin. Yox, bir gün yox, sabaha lazım deyib yox, şimdi olsun.
Xoşdur, xoşdur. Oldu qadasın hanım, eyldir. Nurlan nömrəsini istəyir dayanlar. Bax, Nurlan qoysa. Allah ne boş orada. Uşaq çox deyil, indi kimi 100 adam gətirirlər. Burası istəyirəm ki, elə öz... Öz uşaqlarımız olsun. Ha bebe, elə bir vəziyyətdə qalırdı ki, neçə il, on neçə ildir bir dənə, Allaha and olsun, bir dənə balaca bir daxalda, daxal evi də, evin hesabını götürür ki, qapısı pənarkadan idi, pənarkanın ortasına yastıq qoymuşlar. İndi həmən ailə and ol Allaha elə bir evdə yaşayır ki, lüks evdə. Alo! Cəfər! Mənim Lale! Lale, qardaşın haradadır Cəfər? Hardadır? Mən almışam da yerə. Onun telefonu var. Deyə bilərsən mi onun nömrəsi? Yaxşı oldu. Sonra Ruslan, ayrı. Namı mı, cesaret mi? Namı... Yox, namı uzaqdır. Deməli 3 nəfər özümüz, gətirəcəm də 8 nəfər gətirəcəm. Gətirəcəm, Allah qoysa. Sabah inşallah axşama qədər betonla sökülsün, qurusun. Fevral ayı hörgümüzü təmiz qutaracaq, əmi? İnşallah. Mənə bir dərman verdi, başım partlayacaq. Hə, Rusla. Qardan bir gətirin bir para aldı. İstəsindən çəkildim daha. Ha, bak yadında saxla 100%. Səhər 8-də gəl evdən götür, kəndin içində olarsan. Bak, yadından çıxmasın. Oldu, oldu qadanam. Hə. İlyas da hazır, Cəfər də hazırdır. Cəsarət də nağdı, 3 nəfərimiz var. Onlar qoçaqdır, amma həm də bu işi professionaldır. Ona görə deyirəm ki, biri var 20 nəfər gələr. Bilmirəm, amma onların biri onlar gəlib qarqaqlayırlar, bunları başqa. 17 dənə evin qarqadın bağlıdırlar. Ona görə deyirəm ki, yəni işimizi sürətləndirək. Çox dən eləməyiz. Sıra o dən edər. Kralın Şəhər salam. Nətəsən, nə var, nə yox? Sağ ol. Şəhər, sabahlarım Beyləqanda şəhid qardaşım evinin bir növrəsini qazmışıq. Karkas sökür, bağlayıb beton tökəcəyik. Uşaqlara da demişəm, əlağadır, Nurlan şeydir, bayramdır, cəsarətdir. Gələ bilərsən sən də bizlə. Ha, Beyləqana. Ay, oldu bəqa, saat 8-də hazır ol, götürəyik sən də. Oldu başına diyorum, oldu. Şəhriyar da hazır. Durlana zəh çatmır. 3 nəfərimiz hazırdır. Cəsarət də 4, nağdır da. Cəsarət qurus telefonla zəng eləni götürmədir. Ha, Nurlan'ın akşama alakası alıyor. Nurlan'a da akşam gideceğim evlerine. Koçak uşaqlar gelsin, ne Rıstan? Ay, soy. Uzak yoldu, gelin biri var başı çıkmıyor. Ya maşallah olsun, hamısı koçaktı. Ye.
Vay cəsi, salam. Salam. Ağarsan, nə var, nə yox? Dalqadan alaram. Yadalardayım, odun doğratdıram. Hə, bugün işini qutar, cəsi, sabah səhər-səhər səni də götürəcək, Beyləqana gələcək. Yaxşı, yaxşı. Oldu qadasın alım. Hazır olum da sabah. Hə, sabah saat 8-də gələ bilirsən, gəl istəyən kiyə, gələnməsən biz gələk götürək səni. Yaxşı inşallah, oldu. Oldu atam, səhərə işim var. Yaxşı, oldu qadan. Hə, oldu qadan. Oldu. Oldu. Deməli, neçə oldu? Əlağa, Şəhliyar, Cəfər. Cəfər. Cəsarət 4 nəfər. Sonra Nurlanla əlaqə saxlaya bilmirik. Nurlanın telefonu yoxdur. Bayramda işi var. Bayramda işi var. Ayrı kim var bizdən? Uşaqlardan kim var? Ayrı kim var? Yetişdirilərimizdən. Kim var? İlqar əmin də gəlir köməkləyə. 5. Deməli 3 nəfər bizdən 3 nəfər biz gətirəcəyik Elxan. 4 nəfər də səndə. Ya da sən özün də Elxan da. Həb, şo, da maşında da yer olsun da, sən maksimum 4 nəfər sən gətirəsən, 3-də 1. Qoy ki, deməli, İlqar da kömək eləyəcək, sən də, 2. Mən də kömək eləyəcəm. Yox, ümumiyyətlə deyirəm, hə. Maşın tutumuna görə deyirəm. Həb, şo, bəs eləyir, 7 nəfər bəs eləyir. Hə, Səfər, Cəsarət, Şəhliyar, Əlağa 4, Elxan 5, İlqar 6, sən 7. Mən də video çəkərəm. 8. 8, hə. 2 nəfərə hələ yer var. Hər maşında 5 nəfər də. 1 nəfər lazımdır. Bircə nəfər. Hə, bircə nəfər də Nurlan. Hə, indi Nurlanla da telefonu yoxdur. Əlaqə saxlayaram. Oldu. İçimiz də düzəldi, əziz dostlar. Siz də videomuzu bəyənin. Əziz dostlar, əziz böyük ailəmiz, təklifimizi başa çatdırırıq. Habil ata da bizə bildirir ki, yəni sizin burada bu gün vaxt itirməyinizin heç bir mənası yoxdur. Ustalarımız bugünkü işləri bünövrəni qazmaqdır. Allah əllərin, qolları yormasın. Biz də inşallah gedək. İkinci çəkilişimizi rayonda çəkək, Səbuhu qardaşın evində gedən işimizi. Sabah isə komandamızla bir yerdə burada olacaq. Geciyə qədər, sabah, axşama qədər. Beton tökülüb, qutarana qədər burada olacaq. Mən xahiş edirəm, hər kəsdən, bax, Habil atamıza, bax, şəhidimizin bax, indiki yaşayışını adamın ürəyə parçaları. Bax, əmi deyir ki, gecə yata bilmirik. And ol Allaha. Yəni, şərasizlik göz qabağındadır. İstəyirsinizsə, evimiz daha tez tikilsin. Videoları bəyənin, videoları paylaşın. Kimin də imkanı var, xahiş edirəm. Əsirgəməyin. Çünki şəhidimiz öz canını əsirgəmədi torpaqlarımızın azadlığı uğrunda. Bilirsiniz də Şuşa fatihləri. Şuşamız hansı çətin reliefdə, hansı çətin şəraitdə düşməndən azad olundu. Bax, oğullarımız canı ilə o torpağı, Şuşamızı bizə geri qaytardı. Bugün biz isti evimizdə, rahat yerimizdə yaşayırıq və bunun üçün şəhidlərə borcluyuq. Əlinizdən nə gəlir, əziz dostlar? Əsir gəmiyi, maddi yardım edə bilən maddi yardım, mənəvi dəstək edə bilən mənəvi dəstək, texniki dəstək, videolarımızı bəyənin, paylaşın. Allah bütün Azərbaycan xalqını var eləsin. İnşallah güc birlikdədir. Bir daha Beyləqan cəmaatına, bax bu Beyləqanın özündə yaşayan cəmaata səslənirəm, müraciət edirəm. Əlinizdən nə gəlir, əziz cəmaat? Əlinizdən nə gəlir, ailənin yanına gəlin, dəstək olun. Kimin nəyə gücü çatır? Bir şalman belə yardım etmək olsanız böyük köməkdir. Biz də komanda olaraq, böyük ailə olaraq Son ana qədər ailənin yanındayıq və bu başladığımız missiyanı, bu şərəfli bir missiyadır, şərəfli bir yoldur. Çünki bir şəhidimiz üçün, əziz dostlar, bizim vətənimizin azadlığı üçün, canından keçən bir oğlumuzun valideynləri üçün bugün biz ev tikirik. O ev tikirik ki, o ev yanaraq külə dönübdür. Yəni, ailə bizə, belə deyək də, müraciət eləməyib ki, gəlin bizə ev tikin, evimiz pisdir. Ev yanıb, yox olubdur. Ailənin şəraiti and ol Allaha dözülməz bir vəziyyətdədir. Odur ki, Azərbaycan xalqı, necə ki, böyük ailəmiz 17 evimizi super şəraitdə tikib adi insanlara vermişik inşallah. Şəhidimizin evi hər bir tikilən evdən üstün olmalıdır. Çünki biz
qəhrəman evi tikirik. Allah Azərbaycan xalqını var eləsin. Amin. Amin. İnşallah. Ürəyinizi sıxmayın. Allahın izni ilə sabahlarım yenə burada olacaq. Sabahda gözəl-gözəl xəbərlərim olacaq. Bax bu günlərim nə qədər ad çəkdim. Sabahda inşallah. Bax burada bir o qədər də ad çəkəcəm. Kimlərin yardımı, kimlər yardım göndərir onlara. İnşallah ürəyinizi sıxmayın əmican. Bu günlərim sizdən xüsusi olaraq bir yüksək enerji aldım. Söz verdin ki, sənin yanındayım. Sənin yanındayım. Bax siz mənim yanımda olun əmi. Yanımda olun, bir dənə maddənə ki, qorma. Bax qorma sözünü desən and olsun Allah'a. Hər şeyə qadirəm. Canında dağ kimi. Bax o sözü bir dənə maddəyə xahiş edirəm. Ayrı söz deməyin. Deyirəm qorma, mən də qormayacağam. Öpürəm bütün böyük ailəmizi. İnşallah yaxşı olacaq.